Salam dəyərli əziz izləyicilərimiz. Bu günləri yeni romanda Star Boyanın yaxınlığında sizin üçün yaşayışlı bir dənə 3 otağın təqdimatını aparacağıq. Dəyərli dostlarımız, evimiz kürsülüdür, qəşəng hündür, padvalına da daxil olmaq olur. İki tərəfdən də padvalı var. Qiyməti münasib qiymətə deyilir. Dörd tərəfi də cütdaşdır. Qiymət neçə deyilir? 64 min manat. 64-də əşyalı, dəyərli dostlar, çox təcili satılır. Əşyalı satılır, 64-də deyilir. Qaz, işıq, suyumuz daimidir, dövlət suyudur. Daxil oluruq evin içərisinə. Girişdə belə bir koridorumuz və ağcaqanad bir tezat girməmək üçün belə bir setkası var. Burada sol tərəfdə bizim belə bir geniş yataq otağıdır. Yəni evdə nə görürsünüz dostlar, qalır düzdür. Biraz yəni paş paltarını, kukulalarını götürüblər. Bu ikinci yataq otağıdır. Burada bizim üçüncü qonaq otağımızdır. Mətbəx otaq studiyadır. Əşyalarımız qalır dəyərli dostlarımız. Qiymət də 64 min manata deyilir. İnşallah gəldiyinizdə yenə də real alıcı ilə danışıb razılaşma olar. İnternetinə kimi var. Sənətimiz nə idi? Sənətimiz. Bələdiyyə köklü sənət. Bələdiyyə köklü sənətdir dəyərli dostlar. Yəni birbaşa qupça və qeydiyyata da düşmək olur. Allah Allah'ın da satanda xeyir versin. Sağ olun, var olun.